so-called overseas territories. Fransa və Hollandiyanın, xüsusən də Karib dənizi və Sakit Okean regionundakı dırnaqarası dəniz əraziləri iqlim dəyişmələrinin ən ciddi təsirinə məruz qalanlar sırasındadır. Thank you. Gəlin həmin ərazidəki xalqları alqışlayaq. Əgər biz cəngəliyiksə, onda bizdən kənar durun və işlərimizə qarışmayın. Azərbaycan qoşulmama hərəkatının sədri kimi kiçik ada dövlətlərinə dəstək verib, COP29-un sədri kimi onları dəstəkləyəcək və gələcəkdə dostlarımızı dəstəkləməkdə davam edəcək.